Tam evliliği cəmiyyətdə daim mübahisə və müzakirə mövzusuna çevrilib. Bir qrup insanlar qohum evliliyini məqsədə uyğun hesab etsələr də, digərləri bunun tərəfdarı deyirlər. Bəs paytaxt sakinlərimizin qohum evliliyinə münasibətləri necədir? Yəni, indiki vaxta gərək, necə deyim, evləndilər, analiz verilməlidir. Gələcəkdə onun fəsadları çox ola bilər. Talisemiya cəhətdən, sonra uşaqların gələcəyi cəhətdən də analiz verilməlidir, aydınlaşdırılmalıdır. Evlənsələr belə yəni, dərindən araşdırılmalıdır. Xəstəlikdir, talisemiyadır, gemofiliya əmələ gəlir, onu bilirəm. Ancaq indi də hər adama etibar eləmək olmur. O var. Qohumu haradasa tanıyırsın. Yaxınlarınızda yəni, bu hallar baş verirmi qohum evliliyi? Var, niyə yoxdur, var. Etirazınız olub mu heç? Yox, niyə yaxşı ailədirsə, yəni görürüksə, uyğundursa, yəni etiraz eləmir, eləmişik. Qohum evliliklərində uşaqlar çox vaxt sağlam da olmur. Bu tərəfdən baxılanda heç yaxşı bir şey deyil mənə görə. Qohum evliliyinin tibbi cəhətdən nə kimi fəsadlar yarada biləcəyi haqqında ginekoloq həkim cərrah Rəşad Sultan məsələyə münasibət bildirib. Qohum evliliyi zamanı genetik xəstəliyi olan uşaqların dünyaya gəlmə ehtimalı artır. Genetik xəstəliklərin gizli haldadır. Hər birimizdə hər gendən cüt olduğuna görə genin biri xəstə olanda o biri gen onu kompensasiya edir və xəstəlik özünü büruzə vermir. Hər insanda təxmini 3 xəstə gen vardır. Amma niyə onlar özünü göstərmir? Onun xəstə cütü xəstə geni elə bil ki kompensasiya edilir. Amma fərqli-fərqli insanlar, qohum olmayan insanlar ailə qurduqları zaman dünyaya gələn uşaqda bir gen anadan ya atadan xəstə götürülübsə, o birisi valideyindən gələn sağlam gen onu kompensasiya edir. Yəni ona görə qohum evlilikləri vaxtı xəstə uşaq doğulma ehtimalı, genetik xəstəlik görülmə ehtimalı artır. Bu o demək deyil, bütün qohumlar evlənəndə xəstəlik olacaq, amma ki ehtimal artır. Mən əslində narazıyam. Məncə düzgün seçim deyil. Həm bilik cəhətdən, təsəvvür edin ki, iki dənə eyni yerdən, amma fərqliliyi olsa daha kreativ olar məncə. Fərqli bir ailədən, daha fərqli bir mədəniyyətdən. Təsəvvür edin, orada doğulan uşaq və iki ayrı mədəniyyət daha kreativli olar. Həm də xəstəliyi baxımından da çox razı deyiləm. Yəni, münasibətim yaxşı deyil. Çünki xəstəliklərin sayı da çoxalır, düzgün dünyaya gəlməyən uşaqlar, xəstəliklə doğulanlar. Məncə yaxşı deyil. Mən ümumiyyətlə qohum evliliyinə, evliliyinin yahına pis baxıram, ona görə ki, bu onsuz da bu insanlar bir-birindən qohumdur. Yəni bu xarici, belə deyək ki, Avropalılarda, mən bildiyim qədər bu ancaq şərq xalqlarındadır, ən əsas da bizdədir, yəni belə azərbaycanlılardadır. Onun nəticəsini də özünüz görürsünüz ki, yəni uşaqların sağlam doğulmamağı, sonra ən yaxın qohumların yaranan problemlərin arasında iki gənc cütlüyün probleminə görə iki ailənin toqquşması falan. Mən ümumiyyətlə buna pis baxıram. Niyə görə? Həm genetik baxımdan, yəni qan-qana qarışmamalıdır, yeni qohumluqlar yaranmalıdır. Həm də ki, belə də deyim ki, yəni yeni tanışlıqlardır. İnsan zaten birinlə qohumdur da. Bundan qohum olmağın heç bir mənası yoxdur. Biz burada dəqiqləşdirməliyik ki, yəni nə dərəcədə yaxınlıq qohumda. Təbii ki, birinci dərəcə yaxınlıq qohumlar dediyimiz bu əmi, dayı, xala, bibi. Təbii ki, buna öz şəxsi düşüncəmdən doğru baxmıram. Amma təbii ki, biz kiminsə öz qohumuna evlənməsinə pis və yaxşı baxır demək bizə ayıb olar. Yəni ki, hüquqi baxımdan da doğru olmaz. Çünki bu bizim keçmişdə ənənəmiz idi. Yəni, yaxın qohumdan evlənmək xüsusilə bu dədə-babadan qalma bir adətdir və bizim də yaşlı nəsildə görsək ki, əksəriyyətimizin anası, atası, babası, yəni yaxın qohum evliliyinə evlənib. Amma düşünürəm ki, bugünkü dövrdə bu doğru deyil. Psixoloq Aytən Ərəkbərova qohum evliliyinin psixoloji zərərləri haqqında Muğan televiziyasına danışıb. Qohum evliliyinin psixoloji zərərləri ilk olaraq yardımcı uşaqlıq bezindən başlayır. Yəni, bəzən görürsünüz ki, el arasında belə bir söz deyirlər, göbək kəsmədir, budur, az şura yeridirlər. Amma gedən proseslərdə onlar bir-birlərini bacı-qardaş kimi görürlər. Və bu bacı-qardaş kimi görmələr, sabah onların ailə qurma problemlərini, ailə qurmamaq üçün yaranan ilk, belə deyərdik də, maniyələrdən biri olur.
Bəzən də olur ki, yeniyetmə qızlar və yaxud gənclərin arasında başqa birisinə vurulma var və bunların da içərisində sonu intihara belə gətirən bəzi məqamlar olur. Hansı ki, yəni o ailə qurmaq istəmir, getmək istəmir, amma buna baxmayaraq evin təsibiylə sən yox, adın çıxıbdır deyərək, sən məhz o insanla ailə qurmalısın. Amma heç cürə bizim ailə münasibətlərimiz alınmır. Günü bu gündə biz boşanmaq istəsək belə, qohumlar ortaya düşürlər, amma bilmirlər ki, biz o evin içərisində hansı bir-birimizə olan kalıcı zorakılıq yaşadırıq. Bir neçə xalacısı, xaloğlu evlilikləri vardır. Artıq biz buna elə uğursuz evlilikləri deyirik. Çünki bu uğursuz evliliklərin içərisində bəzən olubdur ki, övlad dünyaya gəlibdir, gələn övlad artıq hər hansısa bir xəstəliklə üzləşibdir, yəni genetik kodların bir-birinə uyğun gəlməməsi, qan resurslarının bir-birinə uyğun gəlməməsi təbiidir ki, nəticədə ortaya xromosomların az olmasına görə fiziki qüsuru olan bir övladın dünyaya gəlməsidir. Beləliklə, buradan da aydın oldu ki, qohum evliliyində əsas səbəbkar bəzən valideynlərin özləri olurlar. Çünki qədim zamanlardakı və indiki ailələrin vəziyyətini diqqətlə araşdırsaq görərik ki, həm qohumluğu çatan, həm də qohum olmayan şəxslərin evlilikləri nəticəsində qüsurlu uşaqlar dünyaya gələ bilir və bu da gələcək nəsildə xəstəliklərin çoxalmasına səbəb olur. Apardığımız sorğudan da aydın oldu ki, paytaxt sakinlərimiz də qohum evliliyinin əleyhinədirlər. Şahnum Qasımova, İbrahim Vəzirov, Buğan TV. Music.